Bugün marketlerdeki qiymətlərdən əksər insanlar narazıdır. Kimisi büdcəsinə uyğun olmadığını, kimisi isə qiymətlərin şişirilmiş olduğunu deyir. Biz de bu haqda sakinlərin münasibətini öyrəndik. Salam. Salam. Özünüzü təqdim edin. Elton Qurbanov. Marketlerdeki qiymətlər sizi qane edir? Marketlerdə qiymət xeyir, qane eləmir. Niyə? Çünki baxaçılıqdır, doğrudan. Yağın qiymətinə baxırsan, baxaçılıqdır. Ümumiyyətlə, bir şey, ürəyin istədiyi bir şey ala bilmirsin. Çox sağ olun. Buyurun. Marketdəki qiymətlərlə razısınız? Hal-hazırda xeyir, çünki get-gedə marketdə qiymətlər qalxır, mədaxil məxarici ödəmir bir sözlə. Çox sağ olun. Marketlərdəki qiymətlər sizi qane edir? Yox, qane eləmir. Çünki nəyə görə maaşlar qalxmır, bir şey eləmir ona görə, bizə də sərf eləmir. Bir şey ki, çörəyin qiymətini 70 qəpik eləyələr. Çox sağ olun. Siz də sağ olun. Marketlərdəki qiymətlərdən razısınız? Xeyr, xanım. Niyə? Çünki ona görə ki, marketlərin qiymətləri elə bir çox bahadır və aldığımız maaş azdır da, onu qane etmir və hətta ki, əmək haqqı və pensiyalar qalxmamışdan qabaq, təqaidlər qalxmamışdan qabaq, marketin də qiyməti qalxır, metronun da avtobusda qane etmir. Çox sağ olun. Sağ olun.